Qədim bir meşənin içində, yarpaqlar arasında gizlənən kiçik bir canlının astaca səsi eşidilir. Xışıltılar içində kiçik bir canlının ayaq izləri görünür. Bu biraz qəribə görkəmli, dimdikli, balaca lakin gözləntilərin fövqündə bir dinozavr silüetidir. Yura dövründən milyonlarla il sonra bir dövr vardı ki, o qədər də məşhur olmayan, lakin olduqca maraqlı canlılar yer kürəsində gəzir, hər biri öz taktikası ilə sağ qalmağa çalışırdı. Onlardan biri də digər iri dinozavr növlərinə nisbətən daha kiçik və dimdikli bu canlı idi. Bu canlı təxminən eramızdan 120 milyon il əvvəl erkən təbaşir dövründə yaşamış ot yeyən bir dinozavr idi. Adını papuqaya bənzəyən sərt və əyri dimdiyindən alırdı. Bu dimdik onu o dövrün sərt bitkiləri ilə qidalanmaqda son dərəcə bacarıqlı bir canlıya çevirmişdi. Bu dinozavrın fosil izlərinə Çində, Monqolistanda və Rusiyada rast gəlinir. Boyu təxminən 1-2 metr arasında, çəkisi isə 20 kiloqram civarında olan bu dinozavr, kiçik olsa da olduqca çevik idi. İki ayağı üzərində sürətlə qaça bilir, təhlükəni hiss edən kimi sıçrayaraq meşəlikdə gizlənirdi. Eyni zamanda 4 ayaq üzərində yeriyə bildiyi də düşünülür, xüsusilə bala ikən. Stegosavrın ən maraqlı xüsusiyyətlərindən biri isə bədənindəki bəzəkli strukturlar idi. Bəzi tapıntılarda onun quyruğunun üzərində sərt tükə bənzər çıxıntılar müşahidə edilib. Bu çıxıntıların müdafiə məqsədi daşıdığı və ya cinsiyyət siqnalı kimi istifadə edildiyi güman edilir. Həm də bəzi skelet tapıntılarında onun pigment izlərinə rast gəlinib. Bu da onu ilk rəngi müəyyənləşdirilə bilən dinozavrlardan birinə çevirir. Bu canlılar tək deyil, qrup halında yaşayır və balalarına xüsusi diqqət yetirirdilər. Bəzi daşlaşmış izlər balaların ana ətrafında dairəvi şəkildə düzülərək təhlükəyə qarşı bir müdafiə mexanizmi yaratdıqlarını göstərir. Bu isə onların sosial davranışlarının olduqca inkişaf etmiş olduğunu göstərir. Stegosaur heç vaxt insanla qarşılaşmayıb, çünki onun nəsli insanın yaranmasından milyonlarla il əvvəl tükənmişdi. Ancaq o dinozavrlar aləmində bir yenilikçi sayılırdı. Öz quruluşu və davranışı ilə həm təkamül, həm də ətraf mühitə uyğunlaşmanın kiçik, lakin vacib bir nümayəndəsi idi. Bu canlıların yox olması ehtimal ki, iqlim dəyişiklikləri və ekosistemin dəyişməsi ilə bağlıdır. Ancaq onların izləri bu gün elmə, xüsusilə təkamül biologiyasına çox şey öyrədir. Stegosavr bizə göstərir ki, bəzən tarixə damğa vuranlar iri, qorxulu və ya güclü olanlar deyil, zəkalı, çevik və uyğunlaşma bacarığı yüksək olanlardır. O, keçmişin səssiz, lakin heyrətamiz qəhrəmanlarından biridir. İzlədiyiniz üçün təşəkkürlər. Qismət olsa, başqa videolarda görüşərik.